Vaxtında yardım almamaq vəziyyətimizi daha da pisləşdirə bilər. Bəli, vaxtında yardım almasaq, yəni genel durum bozukluğu zamanı vaxtında profesional həkim və ekibə müraciət etməsək, bizim sağlığımızda problemlər yaşaya bilər. Bunun kimi məsələ göğüs ağrısında, yəni sinə ağrısında, baş ağrıları ola bilər, bulantı ola bilər, kusma ola bilər, görmə bozukluğu ola bilər, bilincinizin kaybı ola bilər. Bu tür simptomlarınıza mütləq şəkildə həkim nəzarəti və həkim müraciəti olmalıdır və profesional həkim tərəfindən müayinə və müalicə almalısınız ki, sonraki kritik dönəmlərinizdə, yəni sonraki ağırlaşmalar dönəmlərinizdə səhhətinizin daha da pisləşməsinə səbəb olmasın. Bəzən bu tür gecikmələr kimlərdə rastlayırıq? Daha çox yaşlı bireylərimizdə, köməyi olmayan, evdə tək yaşayan ya da uşaqları dışarılarda, yəni başqa ölkələrdə yaşayan və köməksiz olan bireylərimizdə daha çox bu tür simptomları olub da xəstəxanaya və həkim müayinəsinə gecikmələr rastlanır. Bu xəstələrimiz evdə tibbi xidmət şöbəsinə müraciət edərək evlərində profesional şəkildə müayinə, müalicə və takip əldə edə bilərlər. Bu xəstələrimiz evdə tibbi xidmətdən istifadə edərək profesional ekip tərəfindən müalicə, müayinə ola bilərlər.